Evralın 5-də Daxili İşlər Naziri Vilayət Eyvazovun əmrinə əsasən, Nəqliyyatda Başpolis İdarəsinin rəisi, polis general mayoru Mirqafar Seyidov son yaş həddi ilə bağlı təqaüdə göndərilib. Bundan sonra polis polkovniki Nərman İmanov idarənin rəisi vəzifəsini icra edəcək. Postinsaz Manşet azinasından bildirir ki, Nərman İmanov təcrübəli polis zabitlərindən biridir. O, Bakı şəhərinin Nərmanov rayonu, Masallı, Sumqayıt şəhər polis idarələrinin rəisi vəzifələrində çalışıb. Eyni zamanda Gəncə şəhər Başpolis İdarəsinin keçmiş rəisi, mərhum polis generalı рәсім мұсаевдың халасы улыды